때문에 재즈 한번 맞아. 이거 좀 힘든 거 아니야? 네. 엄마 생각해 레이스파. 아니 이거 딸부터 진짜 못 들고 먹어. 아 진짜. 야 쓰레기 하나도 못 봐. 한 시간 걸린다. 야, 그치 몰려가. 아, 나 진짜 도망다. Seçilişe var ağzın. Biraz yaxınlaşdırdı. Ha, uzaqlaşdırdı. Şu cəhənnəmə oxşur ya. 20 min. Çox tokat ha. Şu ağzın. O deydi boş. Axı mırtı yox, görüm kamerası necə çəkir. 20 min elə pis evdə də çəkməlidir də ağzın. Tonqalın saçı. Yaxşı yerdə durdun. Qomaq qalxıyor abi. Qəşəyə qalxdı. Burada qalxdı. Siz məhəldə qalxıcı. Vaxtda. O ged bax. Siz məhəldə də. Ged vaxtda qalxır. Allah. Allah. Nə qalxır? Bu bura rahat qalxır. Oranı qalxır. Oran qalxır. Oran qalxır. Oran qalxır düşür. O şey tərəfi sürətləndi. Biz yenə də sürəti artırır. Yenə sürət çoxaldıb qalxıcı. Zaryetka. O ne yaptı dek? O çok ayrı. Nasıl çok ayrı? Dam. Sanki hep bizim başımızda bir şey var. Ama farktan böyle. Farktan böyle. Ne? Çok iyi. Hiç çok yok.